Salam dostlar, sizlerden yarıp ünlüklep kanısı kegelenlerine kızgın karşılığımız. Ben Patigülnur Bikem Muallim. Biz bugün tanışmakçı boğan kitap, Amerika yazgıçısı Regansın'nın Çoğun Mağınan Bəxt Məhbeti namlıq kitabı. Tercim kılgıcı Mihray Nəjmidin, avazda Patigülnur Bikem Muallim. Biz kitap ile tanıştığım burun tövendik meselesiyle oyunu bakaylı. Biz neyim üçün Tarık seleştirganda tekimi bayağı şart boğan turmuşta yaşayıp etip mi? Üzümüzü bəxtlik iz kılamayımız. Neyim üçün bizden çoğmağımız yöşürün xavap-xatlar ve ziyanğa şün sözgür bop gidiyordu? Siz neymiş ki besimliğe çedimaysız? Sizden aşkazlığınız neyim üçün yaman xabarlı nisbetten bək sözgür bop gidiyordu? Amerika Nörologiya Mütəxəssisi Məxsus Meditasyon Tədqiqatçısı Regansın özünün Çoğun Mağınan Bəxit Şifri namlıq kitabı da yuqarqı məsələlərinin səbəbini ilmi üsulu düşəndirdi. Ondaqda biz oylap baqaylı. Bizden hayatımızda buruluş payda qılışqı tegişlik boğan iş və adamlar bağım yok. Siz mi özünüzden turmuş yaqıl oyun baxsınız buldu? Məsələn, mənim kəsbəm oqutqıcı, hazırqıca oqutqısı kəsbəmdə qızğın süyüb gəyən, ve Nait Nurgun neticilerini yaratkan bir xalq oqutqıcısı. Bununla, şu başlangıç mektepki kiriştim burun, birkaç dostlarımını teşkilab oynav edip, şu vaxtın özde bir utunun köyüsü bilen tamlağa bir neslen cijilab balıq ütüvasam, çoğun adamdan mağın zuhulunu öp qarab durup, bu çoğun boğanda çoğun bek dağınlıq oqutqıcı buludu degen. Muşu bir eğiz gibi mağın şunçik təsir qağın. Şunaldaki mektepki kirgendin kiyin, Mən özəm yaxdırğan, özəm qalt istəb qarğan oqutuşlarının ki, ən yaxşı tərəflərini öyəndim əm doğraşıqdırışdım. Kiyenmə şu atamının ki, qarışdırışı qarmay, yeni nurğun qiyincılıqlarını yenib ağızda, özəmin arzusunu əməlik əşürdüm. Hazırqıca oqutuşluq kəsbədən qaqşat baxmadım. Nurğun kəsbdaşlarımız ba, oqutuşluq bək təsob getdi, unvalla bək təsob getdi, Şıqılıp cəpağı çüşlük bir işler yok. Eğer kurbimiz yetsa, hizmetimizi almıştırsaq yaxşı bulat deydi. Lekin mən hazırqıca oqutuşluqdan vazgeç baxmadım. Bu yıl 32 yıl boldu. Hem de hazır mən şu bir yez otur mektebinin oqutuşu buluştum. Hatta şu Abnum Rayın təvəsdə kiçik oqutuşlarımdan çoğun oqutuşlarım köp boğan bir oqutuşu aylandım. Demek meninki aynı vaqtiki şu dadamdan zoxunup durup etkan aşı bir gibi menin hayatımda Mənim müşündəq bir yolunu tutuşumuğa səbəb olğan, özəmdən pəxirlənib durub müşündəq gəplərini deyəlşimiğə səbəb olğan. Ondaq bolsa, sizlərinin mutrumuşunlarda bəlkə mənim müşündəq adam və işlər olğan buluş mümkün. Bunu nəm deyimiz? Demək, bunu işki küş deyimiz. Biznən işki küşümüzdə qozuqduduğan məlum bir iş ya ki vəqə turmuşumuzda daim uçurab durdu. Biz adətdə bununla anç ərənqib getməyimiz. Köpünç işlerini şu turmuştaki obyektif işler bilen bağlayımız. Mən mundaq boğaşka mundaq buldum. Mundaq tarışçalıq gözetkeşke mundaq neticilere eriştim deyimiz. Yakın olduğum başka, bazı keyfiyetlerimizin pasiflığını etrafımızdaki məlum bir adam ya ki muhitlağı bağlayıp, ola minin açığımını keltürgen boğaşka mən mundaq bop kaldım. Ya ki ola beni ümitsizlendirip koygan boğaşka mən Şundaq ruhsuz bop qaldım degen gəplərini daim anlap durmuz. Xoş, undaq bolsa, biz sadı qandaq qılıb özümüzdən bəxt duyğumuzni və özümüzgə bolğan işəncimizni yuqur götürə alaymız. Şığıb etqanda, işki küçümüzni yuqur götürə alaymız. Bugünkü bu kitabda asaslıq otur qoyulğan məzmunmuşu. Kitabda abdur, işki küçünün üçdən bir qısmını irsiyyətdən kəgən, üçdə işki qısmı bolsa, Keçirmişlerimiz ve bilişlerimizin çoğlanması deydi. Ondaq da, işki küş bilen adam menisinin kandaq münasibeti ba? Baydab ötdük, kitabının abduri, danlıq, nervo keselle, mutaxassisi, nervolog. Şundaq boğaşqa u, muşu adamdaki türlük inkaslani, menginin tüzülüşü ve menginin herxil ixtidarları bilen bağlap çöndürdü. Hemimiz bilginimizdek adam menisi sansız nevrolarını tüzülgen buldu. Mengimiz bir aşkı qatta inkas qaytırmaqçı boğa vaqtta, muşu nevrolla bir-bir bilen olunup aylanmasılı qıldı. Bunu kəsbi etil boyca çoğun menge kontori edip ataydıkemiz. Hem de biz bunu çünüştük buluş üçün nervo aylanması edip atavur eyli.
inkas dəl məşu nerv aylanması arqılı qaytıdı. Əmdə bu inkas turmuşda oxşaş bulmağan adamlarının oxşaş bulmaydı. Məsələn, adətdə biz nurğun adamlarının ki, nait aldıraşçılıq içində ütüvat qalığını bayqaymız. Qaçanla gəp qısa mənbək aldıraş, mənbək aldıraş. Əməliyyətdə bu xil adamlarının nerv aylanısı ciddi inkas altıgi kirib qalıdı, deydi Abdur. Onundan başqa, yeni bir qısım adamlarının ki, şu adam ve işlaqarda təşvişi, yani yaman təsavvuri köprək buldu. Abdur Bulaqarda bu xil kişilerin nervi aylantısı təşviş inkas altıdı buludu, deydi. Əmdi Abdur dəl yuqarqıdak oxşumğan haləti yaşavatqan kişilerin nervi aylantısı dəl şu oxşumğan inkas altıdı buludu. Şundaq bu qaşqa, muşu xil halət kişiler qızqıdgan nərslər dəl məngədə nervi aylantısını şəkilləndirdi, deydi. Yani, adətdə siz nəyə qızıqsınız? Mənə aylantısının ki, sizə inkas qıpırdığın nə dəl şunluğu münasibətlik nəslə. Məsələn, əgər siz təntərbiyyə qızıqsınız, məşu mənə aylantısının sizə inkas qıpırdığını məşu təntərbiyyə münasibətlik xəbərlər və uçurlar buludu. Əgər siz sənətkə qızıqsınız, mənə aylantısının sizə inkas qıpırdığını dəl məşumda uçurlar buludu. Əgər siz pul tepişki kızıksınız, dəl sizden mənə aylancınız sizgə pul tepişki ayı tərxil uçurlan inkas qıtpırdı o deydu. Bu xuddi azır biz ən köp görüvatqan doyin və koyşalı oxşaydıkən, biz adətdə doyin servatqa vaqtda qaysı məzmunga azraq dəqiqimizini ağdursaq, səl turuplan muşu avtomatikalda doyularımızga muşu məzmundaki uçurlanı köprək jıqlıb qağalığını bayqaymız şunaqqı. Mən azır muşun dəvəti, pə, demək doyinin ixtidari mənininki muşu alaylığına asas qıb tüzülgənkəndə deyən xiyal kəldi, bəlkə muşunaq buluş mümkün. Biz əmli muşu yuqar qılanı ispatlaş üçün məğininki iqtidarlarından tonuşub çıxaylı. Abdur kitabda çoğun məğinin tövəndikidək üşxil iqtidarı buludu, dəb qarğan. Birincisi, çoğun məğinin toğma tallaş və əssaqlaş iqtidarı buludu. Yəni, bu deyən gəb, adətdə adamlar bir gündə sansız-sansız uçurlağı erişidu, muşu uçurlarının içində çoğun mənə avtomatik halda tallab və onu saxlab qalıdı. Bu, nəmin tallaydı o deyə vaqtda, əgər biznin mənimiz qaysıqıl inkaslağı səzgörək bop gətkən bolsa, aşu inkaslağı münasibətlik uçurlarını köprək tallab, bunu əsli saxlab aldı o deyən gəb. Məsələn, biz kiçik vaxtımızda qorxunu caldıdı boğan bolsaq, əgər biznin qorxutuvətkən məlum bir nəsi bulub, muşu mənimizdə saxlanıb qalğan bolsa, onun dəngin muşu qorxuş halıdı, muşu yuşurun əğimizdə saxlanıb, onun dəngin muşu bizgə qorxuş peyda qıldığan işlər boğan cağdılar, bu qozuqlub kitidu, həm də bizgə qorxunuş peyda qıldığan işlər kəndikəndən uçuraydı o deyən gəb. Əmdi biz muşu psixologiya ilmədə nurğulluğan muşu çoğun boğandaki hər xil inkaslar bulubmu kesəliklərinin ki, balalıq vaqtda əstiqağan manmuşluğa oxşaş pasif və qorxunuşluq uçurlar bilən zic münasibətlik bulduqalığını öyəndiq həm sözləb kibadımız. Bu məğinin ki, manmuşu birinci ixtidari deydu. Əmdi işkincisi, məğinin öz-özünü yitəkləş ixtidarı buludu. Yəni, məğə qayısıqıl uçurunu saxlıvağan bolsa, onun dinkin özünü avtomatik yitəkləb, aşu uçurlar arqılıq toxtumay adamga qaytma inkas qaytırpırdı o deyən gəb. Bunu misal arqılıq üçün baxaylı. Məsələn, tuncu toy turmuşu da qatdıq azar yəb muşu toy turmuşudan qoxub getkən bireylən məl ərb olsun, ayal olsun. Uzunqıç halətdə muşu qaytda ikinci toy turmuşunu başlaşqa cürət qılamaslıq. Bu yədə şu adam deyil, mən tırışdım, məqqətən nurğu adamlarla görüş baxdım, ləkin birisi ondaq ya ki, birisi ondaq zat detimqi yaxmədi deyil. Əməliyyətli bolsa, muşayda rol oynavatqan nemo deyən çıqda, məğənin öz-özünü yitəkləş ixtidari rol oynağa bub qalıqən. Məsələn, muşu toy turmuşu, mundaq xətərli deyən uçurlan taqdib, muşu şu xətərlik deyən tərəb ki, yitəkləb getgən boğaşqa, adam özününki muşu işki dünyasındaki manı muşu sebepini tep çıqanmay, bunu sırqı muhiddin, yəni özü qayt kürüşməkçi boğan adamlardan izləydi. Demək, bunda qalət turmuşumuz nait köp, bu dəl məğənin öz-özünü yitəkləş ixtidar bilə münasibətlik. Üçüncü ixtidar bolsa, çoğun məğənin xətərgi səzgür buluş ixtidarı. Muşnoq nisbətən əmdə nurğularımız oyla baxılğan bolsaq, biz natonuş bir muhitdə manğa vaqtının özdə.
Mesela bir yolda gidip atımız değil. Bilmediğim bir yolda gidip atığa vakitte tuyuksuz bir katanga düşüp gettik. Yak az kal değil. Muşak'a düşüp gettik. Hem bu yerden ütüp yeni menzilge yettik. Hem de kiyinki katayım aşu yolunu oylığa vaktimizde tuncu olup ismimiz kıldığını kaysi. Aşu yol buydaki herhal güzel menzirle ismimiz kilemdi. Ya ki aşu katan ismimiz kilemdi. Demek manı bu çoğun manının şu hatarge sezgür buluştaki iktidarı. Hem de bu hıl iktidarlarını yaptır. Şu iptidai cemiyetteki, yani insanların en dastlaptaki uzukluk izdeş, yemeklik izdeş ceryandaki o ulaş aldı bilen bağlap çöndürdü. Aşu vakitlada şu mene abdumatikalda hatarge sezgür buluştaki alaylığını naiti yakışı cari kıldırgan. Şunak boğuşka. O oğluğucular hayatın saklap kalan, yani yırtkışlarının ucumudun saklanan deyip karaydı. Hem de kollektif yüşürün ağının təsirde, bu belki evlat mevlat devamlaşıp gelgen buluş mümkün, Abdurbay düşündürgen, bu şu işki küşünün üçten bir kısmı irsiyetten buldu degen alaylık mı? Belki məlum derecede kollektif yüşürün ağının təsirden boğan buluş mümkün. Demek, çoğmağının yukarıdaki iktidarlarının buluşu normal mı, normal işemez mi? Diyen bir sualını koyup, Abdur bunu yani öz cevap beygen. Elbette normal. Çünkü bu çoğmağının en tabi iktidarı. Ama Abdur deydu, eğer mağının bu hıl iktidarlarına karta muvaffak meşgilendiriş elip verilmişse, bu tabi iktidarlar bizni bəxsizlik patırıp koydu deydu. Bayatım şu üç iktidarın da bütü, kayıt kayıtam şu ne esnaf bakıdığan bulsak, hakikaten bulanın hemisi, gerçi belgelik derecede bizimki sezgürlüğümüzden aşırdığan, kıyım xatarı nisbeten hoş yer tutulduğan bir hılalatı ekesim. Ama bu müşündak tarihliklik meni vese, hazırlığı oxşaş şu xatırcam cemiyette adamdan təşviş küçüyüp gidiş mümkün. Bu, pasif tarafı qarab menip kılış mümkün deydu. Hem de şuna, çoğun mağanın ki şu Müşahil iktidarlarını yaxşı məşğilləndiriş, yəki muvafiq məşğilləndiriş üçün Abdur Çoğmağının asaslıq üşğal məşğulat sistemisini tanışdırdı. Bu üşğal asaslıq məşğulat sistemisi Çoğmağının yəki insanların üşğal asaslıq ihtiyac bilə münasibətlik. Məsələn, birinci ihtiyac, bir xətərlik ihtiyacı. Bu ihtiyac Çoğmağının özünü qoğdaş ihtiyacı bilə münasibətlik. İkinci ihtiyaç bolsa qanaat duyğusu. Bu çoğmağının yaxşı bolmagan işlərini əsli çıng tutub aldığan iqtidar bilan münasibətlik. Üçüncüsü təvəllik duyğusu yəki təvəllik ihtiyacı. Bu çoğmağının sırtqı qartda səzgür buluş iqtidar bilan münasibətlik. Əlbəttə yuqarı iqtidarla ərlər bilan ayollarının görüşən fərqləndi. Çünki ərlərinin nərvə tüzülüşü bilən ayollarının nərvə tüzülüşü oxşumaydı deyimiz. Müşnanda hem de misal alsak, müş erlerinin önkür hadisi deydiğen bir hadisi var. Yeni erler, müşkilatlar uçurga vaqtta, kıyıncılıkka, besim uçurga vaqtta, özü yalğız yan tepip, cimcit oldurup meselelerini hel kılıdı. Ama ayalla bolsa, özünün meselesini sözlü veli şarkılık, jeğli veli şarkılık, açıqlı veli şarkılık müşünde hel kılıdı. Dəl muşu xil usullayı nervidiki muşu pəriq ərlə və ayalla oturusdiki bəzi ziddiyyətlərini peydaqıb qoydu deyən qoxşar. Əmdə insanların bir ömür paliti, bir ömürlük ayatlıq paliti muşu üç ihtiyacını çördəb qanat yaydırdı. Məsələn, biz hər vaqt ziyan kəşikdən saxılınıb bir xətər yaşaşını ümit qılımız. Qılğan hər bir işlərimizdən muvaq cavabı qaydışını ümit qılıb, şu arqılıq qanaat tuyğumuzunu yuqır götürümüz. Axırda, təvəllik ihtiyacımızı qandırıb, şənç və cəsarət bilə yaşayımız. Xoş, ondaq bolsa, qanaətgə, şənçgə, işki küşü boğan, işki küşü tolğan çoğmağın qanaq yaptımız. Bunun da abdurmuşu çoğmağındaki yeşil mağarayını və qızıl mağarayını deyən işki bölükləri tılğalıdır. Yəni, adamlarının mağısı, çoğmağısı yeşil mağarayını və qızıl mağarayından ibarət işki bölükdən tüzülüdür. Eğer bir adamdan yeşil mağarayını behrek tayağı kıgan bolsa, o adamla yüz yolukkan işlerini yaxşı tarafından oylaydı. Onun mağın aylantısı mı aktif tepekür halde buludu. Muşundak meşgılış ceryanda yeşil mağarayını özlüksüz tayağı kıldı, bu ahri şu adamını muhabbiyetke bəxt duyuqsuq eriştirdi, deydi. Meselən, eğer bir adamdaki yeşil mağarayını tayağı kıgan bolsa, ətdigende işkımanganda paqırıp çıkan kuyaşını gördü. Aşı kuyaşının
etrafı illik nur çeçat kalıqdan huzurlandı. Közlerini jümüp durup, kuyaşka yüzünü kıptırıp kuyaştan zohunışı mümkün. Onundan kiyin etrafdaki her kıl güzel mənzirle, işki kitabat kaçca körüngen her kıl ademle, muşlarının hemisi onun ait illik görünüşü mümkün. Eğer kızıl mağrayını terakika ademle bozucu, Eksice bu kıl adamlar olsa işinin yaman tarafını, pasif tarafını oylamış adetlenip kalan buludu. Meselen, eğer okşaslamış o kızıl mağrayını terakki kalan adam, etkende çıkıp kuyaşını köyge vaxta birinci bir kakşaylığını, üyeyma kuyaş yazıp közümle çaktı. Maşinin aydap mağaca közüm kirli aldı de bir müncü bunu naraz bulup. Onun dünki yolda mağan vaxta maşinlerinin köplüge, adamların köplügeden kakşap, bir neslende belki muşu ceryanda yine Muşu oylumğan işlağı yolu kuşu mümkün. Demek emdi bundaq adamların ki muşu Kızıl Mağrayını yen davamlıq tərəqi kıldı. Kızıl Mağrayını tərəqi kılgınca manımınışının qoşaş işlerinin pasif tarpını oylaşıq adetlendi. Demek bula bir tətür aylanma halda da tərəqi kılıverdi deyən gib. Emdi jıqsaq, çoğun mağının ki yeşil rayını kubul kılış aldı da. Kızıl Mağrayını bolsa inkar kılış aldı da buludu deydu. Çoğmağının her bir meşgulat sistemisi mahiyyette muşu işke renglik rayonun təşkil tapkan buldu. Eğer biz özümüzde bexatlar eskığa vaxtımızda, menimizden özünü qoğdaş iktidarı işletilgen buldu. Qobıl kılıç endisi kirib bizde tineç, azade, hatırcam tuyuq şekillendu. Biz kanaat eskığa vaxtımızda, menimizden yaxş işlani əstutuş iktidar eşib, qobıl kılıç endisi kirib bizde minnettarlıq, xoşallıq, Muvaffakiyet duygusu, kanaat duygusu tekimi küçüydü. Eğer biz tevellik duygusu yiz kılalığa vaxtımızda başkalar bile onun şahsılı kılış, kubul kılış endisik ayrıldı. Şunun bilen tevellik duygumuz, yıkıllık duygumuz küçüydü. Yani ictimai alakımız, kişiler bilen buğa alakımız yıkılışıydı ve küçüydü deyengi. Hem de şu yeşil mağarayının terakki kılışı bizden selametliğimiz üçünü paydalıq. Bu xil qozuqtuş sistemisdə adam güzel tuyğular içidi buludu. Hər qandaq şeylərdən gözəllikni hiss qılalaydı deydi. Həm də bu xil güzel tuyğu halında turğanda bədənimiz endorfin degen bir xil hormon ajırıb çıxırdı. Endorfin ajırılıb çıxqandan keyin çoğ məngə yeşil rayonda azot içki oksidi asılı buldu. Bu azot içki oksidinin rolu bolsa bakteriya öldürüş rolunu oynaydı. Bunun bilan ağırıq pasaydı. Şuna muşu mününün ki yeşil rayonunu tərəqi kıldırışına ait zorurken ben muşu sözləvəti şunaq bir gəp isim keçdi. Hakikaten bir kısım muşu əmişə qaqşaydıqan, ağırındıqan, muşu özünü bək bitcə risk qıldıqan bir kısım kişilərin ki daim uya buyurum ağırıp gedi atıdı degenini bayqaymız. Doktor xanıq bir baxdınız mı o degendi. Badım kesel tapanma dey. Çoğun yeğe barayın istem ya vaqt ya ya o oldu bu oldu apamı dey degen gürsü geplerini anlaymız. Demek muşla qarğa vaqtta bu xil adamlarının ki muşu kızıl mağrayını tərəqi qıp getken bolsa dəl helqi adam muşu güzel tuyğula içide acırtıp çıxırdıqan endorfin hormoni və azot içki oksid degenler kəmçil boğan boğaşqa bəlkim bədəndeki bakteriya küçüyüp getken bunun bilen muşu ağırıq sezim peyda boğan buluş mümkün. Ondaqda yeşil mağrayını qandaq tərəqi qıldırımız. Abdur ən axırda muşu Tört usulunu bizge tavsiye kılgan, bunun birincisi aktif təsirat payda kılışını ögünümelen deydu. Məsələn, etrafımızdaki her kanda kışlarının ki, biz kanda karsak şunlar tərbi ba. Psikologiyada ABC nəzriyesi de bir nəzriye ba, bu yedi ki A digenimiz işini bildirdi, B digenimiz pozisyeni, C digenimiz nəticini bildirdi. Məsələn, biz adam köp meydanda kitab edib, birisi soğulup getdik. Bu ey boldi, iş boldi. Emdi netince qandaq buludu degende onu tutkan posiyerimiz bilen münasibetlik. Eğer biz şu vaqtta, ey men ihtiyasızlık koydum mu neyme deyip, derhal karıştırıbdan keçirim sorga vaqtta. Karıştırıp, qandaq alet tuğan bolsun, hatta açıq alet tuğan bolsun, bizden keçirim sorgalımızdan anlığandan kin, bir qatım alayıp edip ketip kalış mümkün. İşlayan normal kiti veriş mümkün. Eğer muş vaqtının özde bizden pozisyarımız bulsa, karıştırıp kastan beni soğuk etdi deyip karab karıştırıbını ayıplisek, karıştırıp mu uxşaslı bizden ayıplisi, bunun netince belki bir meydan cedel bilen ahırlaş mümkün. Ballarının arası bundaq ehvalla köp uçuraydı. Demek biz her kanda kışkı karıda muşu aktif təsirat peydaklaşını ügünü vasaq.
Etrafımızdaki güzellikini bayıqlayan adet yitildirirsek, bu bizden yeşilmen rayonumuzu tereqe kılışı paylaştırdı. Mesela, müşü bir köngülsüzlükti mi? Hey, müşü bir köngülsüzlük bana nemin eskertmekçidir. Demek, ben müşü yerde nemin dikkat kılamaya kaldım. Kaysı cevap ketkisip koydum. Mana bu iş, mende bir tecrübe topuldu. Mana müşünün kokşaş, yaman işlerde mu aktif təsirat paylaşını ügünü vağa vaxtından özde, yeşilmen rayonu tereqe kıldığı deydi. İkinci, hem de muşu güzel tuyuqlarını beytip, özünüzden aktif keçirmişi kaylandırın. Bu deyen gəp, biz muşundak güzel tuyuqlarına iyi bulduk, azazdan toplandı. Demek, muşunu özünüzdeki adetik aylandırığa vaxtının özde, sizden turmuşta köyyeleriniz ve eski kalırınız del muşundak güzel aletler buldu. Şun çıxın bunu uzun müddet devamlaştırın deydi. Üçüncüsü, muşu hayatlıktan sömürgen aktif hissiyatlarınız ne? Kalbinizdeki baylık aylandırın. Yani sizin içinizde bu bir hissiyatlamaz, belki baylık aylansın deydi. Baylık aylandırış için kanaklımız bunu çokum çoğlaşık da okulur gildi. Bu hem siz neyi basınız, siz bilen bile şuyak baralaydıgan bulsun deydi. Hem de en ahırkısı bulsa, ulanış kılışkı ehmiyet birin. Meyli biz, kandak yaşaylı turmuşumuzda yak undak yak bundak köngülsüz işler uçurap durmuz. Muşundak vaqtının özde, mesleğen çoğurak bir bəxsizlik yuluqa vaqtımızda, özümüzden burunki aktif yaki bəxtlik haletlerimiz bilen ulunu şahsızlı kılalsak, mən bəxtsiz adam emez, fakat bu qatımlığı bir qatımlıq bəxsizlik bub kaldı. Bu musun benim, mundak bəxtlik istiyor olurum boğan, dəb muşununla ulunu şahsızlı kılalsak, andın bu, haqiqi bizden baylağımız aylandı, haqiqi bizden işki küçümüz aşıdığı deydi. Adatta müşü nurulluğun hamuşluk kesili bimarları, özününki müşü aktif keçirmişlerini, özününki pasif keçirmişlerini aktif keçirmişler bilen ulya mığallığı üçün hamuşluk batkı betip kalıdı. Şunu bu hem bizdenki meyli rojiyyatın, meyli cismani cahiyyatın sağlam buluşumuz üçün nayet paylılık. Hem de yukarı kışla adetki aylanğanda bizden işki küçümüz yukarı kötürülgen buludu. Biz muhabbetlik insan aylanımız. Aşu vaqtta biz arzu kılgan barlıq güzel nesle bizge qarıp kelişke başlaydı. Hoşallıq mu, bəxt mu, baylıq mu? Kitap müşahid axırlaşdı. Köngül qoyup anlığınağa rahmet.